Qarabağla bağlı verdiyimiz xəbərlərə görə ermənilər kanalımızı şikayət edir. Sizlərdən videonu bəyənib kanalımıza abunə olmağı xahiş edirik. Əsir düşən 13 hərbçidən biri yaralıdır və təcili əməliyyat olunmalıdır. Konkretas xəbər verir ki, bunu erməni polkovnik Boris Avaqyan deyib. O, əsir birinin ağır yaralı olduğunu və təcili əməliyyat olunmasını bildirib. Bildiyimə görə, hərbçinin səhhətinin stabilləşməsi üçün əməliyyat olunması ilə bağlı razılıq əldə olunub. Azərbaycan tərəfi əsgəri Rusiya tərəfinə qaytaracağına söz verib. Təsdiqlənmiş 13 hərbi əsirin evlərinə qaytarılması üçün danışıqlar, itkin düşmüş 24 hərbçinin isə tapılaraq qaytarılması istiqamətində işlər aparılır. Daha iki hərbçinin meyidi Bakıdadır, deyə polkovnik qeyd edib. Hayastan blokunun deputatı Giga Manukyan maraqlı iddia ilə çıxış edib. Yeni Sabahs Ermənistan mediasına istinadən xəbər verir ki, Manukyan Nikol Paşinyanın sərhədlərlə bağlı Rusiyanın təkliflərini yalnız bir məsələyə görə qəbul etdiyini bildirib. Deputatın sözlərinə görə, baş nazir son hadisələr zamanı əsir düşən erməni hərbçilərin onun üçün baş ağrısına çevriləcəyini anlayıb və ona görə bu addımı atıb. Ona görə də qarşı tərəfdəkilərə hədəliyə-hədəliyə hə deməyə məcbur oldu. Fərid Şəfiyev, Ermənistan cəmiyyətində azərbaycanlılara nifrət daha strukturlu, eyni zamanda şiddətli səviyyəyə çatıb. İran bu əməllərini dayandırmırsa, biz sərt addımlar atmalı, buna son qoymalıyıq. Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyevin APA-ya müsahibəsini təqdim edirik. Ermənistan və Azərbaycan arasında 44 günü müharibədən sonra yeni geosiyasi reallıq yaranıb. Rusiyanın və Türkiyənin regionda aktiv fəaliyyətini görürük. Eyni zamanda Avropa İttifaqının regionla bağlı daha hərəkətli bir siyasi xətt seçməsi ilə bağlı fikirlər səslənir. Ümumilikdə vəziyyəti şərh edək. Təbii ki, vəziyyət dəyişib. Bir sıra faktorlar yaranıb və əsas faktor odur ki, Azərbaycan müharibədən qalib çıxıb. Azərbaycan torpaqlarını işğaldan azad edib. Ancaq bu o demək deyil ki, bütün problemlər həll olunub. Problemlər hələ də mövcuddur. Təbii ki, mövcud olan problemlər öz təsirini göstərəcək. Geosiyasi mənzərəyə baxsaq, Azərbaycan üçün ən vacib olan məqam torpaq məsələsidir ki, biz torpaqları işğaldan azad etmişik. İkinci məsələ odur ki, artıq Azərbaycan burada təşəbbüskar mövqeydə çıxış edir. Azərbaycan 15 il ərzində onsuz da iqtisadi cəhətdən regionun lideri idi. Ancaq indi həm də siyasi cəhətdən liderə çevrilib. Yəni, təşəbbüs Azərbaycandadır. Dinamikaya baxsaq, Ermənistan-Azərbaycan, Ermənistan-Azərbaycan, Rusiya arasında danışıqlarda gündəliyi Azərbaycan formalaşdırır və bu çox vacibdir. Rusiya ilə bağlı bir çox fikirlər səsləndirilir. Rusiya güclənib və ya zəifləyib. Bir tərəfdən təbii ki, artıq Rusiyanın qoşunları Azərbaycan torpağındadır. Bu fakt daim nəzərə alınmalıdır. Ancaq bu hərbi qüvvələr burada müvəqqətidir. Sülhməramlı qüvvələrin statusu müvəqqətidir. Bu, Rusiyada, Azərbaycanda, Ermənistanda da maraqlıdır ki, Qərbdə də bir çoxunu narahat edir. Niyə? Müharibə zamanı Prezident İlham Əliyev də müsahibəsində qeyd edib ki, bir çox məsələdə Qərb ilə Rusiyanın mövqeyi tamamilə fərqlənir. Amma bu məsələdə Cənubi Qafqaz, Ermənistan-Azərbaycan münaqişəsi baxışları üst-üstə düşür. Niyə? Çünki burada Türkiyə faktoru var. Burada müəyyən dərəcədə ənənəvi islamofobiya faktoru, türkfobiya faktoru var. Ona görə də bu yaxınlarda Qərbin liberal fondu olan Carnegie tərəfindən yayımlanan müsahibədə Qərbin liberal dairələrindən olan Thomas De Waal kimi alimlər də 4 ildən sonra burada Rusiya sülhməramlılarının qalmasını tövsiyə edir. Azərbaycan rəhbərliyi öz siyasətini təbii ki, ölkənin milli maraqlarına əsaslanaraq təşkil edir. 4 ildən sonra nə baş verəcək, bunu indidən düşünmək lazımdır. Amma dəqiq proqnoz vermək çətindir. Azərbaycanın hədəfi öz ərazisində tam inzibati nəzarəti bərpa etməkdir. Azərbaycan hərbi cəhətdən o əraziləri işğaldan azad edib. Sosial şəbəkələrdə və ya xarici ölkələrdə yaşayanların bəziləri deyir ki, yox, hələ bu məsələ həll olunmayıb. Orada Rusiyanın sülhməramlı qüvvələri var və s. Bəli, sülhməramlı qüvvələr var, amma orada demək olar ki, Ermənistan qoşunu yoxdur. Bəzi hallarda görürük, orada təxribat törətməyə cəhd edən qüvvə var, amma hərbi cəhətdən Ermənistan ordusu yoxdur, işğal faktoru yoxdur. Rusiya sülhməramlılarının mövcudluğu faktı var. Bu isə ayrı çərçivə, ayrı istiqamətdir. Bizə 30 il ərzində deyirdilər ki, münaqişənin hərbi həlli yoxdur. Azərbaycan xalqı prezidenti bildirdi ki, hərbi həll var. Azərbaycan göstərdi ki, 30 il gözlədik, amma hədəfə nail olduq. Ona görə indi də Azərbaycan dünyaya bəyan edir ki, gec tez bunu həll edəcəyik. Burada söhbət inzibati nəzarətdən gedir. Bəli, hazırda tam nəzarət yoxdur. Hazırda o ərazilər Rusiya sülhməramlılarında nəzarətindədir. Ancaq gec və ya tez biz buna nail olacaq. Azərbaycan xalqı göstərir ki, öz hədəfinə çata bilir. Digər böyük dəyişikliyi var ki, bu da Türkiyə ilə bağlıdır. Bu artıq reallıqdır. Hamı başa düşür. Təbii ki, reallığı qəbul etməyənlər də, narahat olan qüvvələr də var. Amma artıq faktordur. Faktor Türkiyə və Azərbaycan prezidentləri tərəfindən qəbul olunan Şuşa bəyannaməsi ilə güclənib.
İranda seçkilərdən sonrakı hakimiyyət dəyişikliyindən sonra ölkənin xarici siyasətində daha konservativ meyillər güclənib. Son zamanlar bu ölkənin Azərbaycanla münasibətlərində də gərginlik müşahidə olunurdu. Bununla bağlı nə deyə bilərsiniz? Biz İranla münasibətlərdə mənfi dönüşü ritorikanı müşahidə etdik. İran yük maşınlarının Azərbaycan ərazisində qanunsuz şəkildə daxil olması məsələsini Bakı qaldıranda İran bununla bağlı addımlar atmırdı. Ona görə də Azərbaycan tutarlı addımlar atmalı oldu və bu İranın xoşuna gəlmədi. İran tərəfi müvafiq bəyanatlar verdi, ancaq Tehran gördü ki, bu məsələdə Azərbaycanın mövqeyi çox sərtdir. Azərbaycan bu məsələdə beynəlxalq hüquqa əsaslanır, son 2-3 həftə və sonra İran Azərbaycana təzyiq göstərməkdən çəkindi. Təbii ki, burada söhbət diplomatik təzyiqdən gedir. Bu məsələdə heç bir regional aktor, xüsusilə də Rusiya Tehranı dəstəklənmədi. İran rəsmiləri dəstək üçün Moskvaya getdilər və əliboş geri döndülər. Ona görə İran müəyyən dərəcədə ritorikasını dəyişdi, Azərbaycan tərəfi regional əməkdaşlığa hazırdır. Ancaq açıq şəkildə bildirim ki, bir sıra məsələlər var ki, bu barədə danışılmır. Bura Azərbaycan ərazisində dini təxribat qruplarının yaradılması daxildir. Təəssüflər olsun ki, bu məsələdə həm də Azərbaycan tərəfinin nöqsanları var. Bu qrupların yaradılmasının qarşısının alınması istiqamətində müvafiq işlər görülməyib. Nəticədə burada artıq bir şəbəkə yaranıb və deyərdim ki, nəinki şəbəkə, həm də əlverişli şəkildə Azərbaycan ərazisində fəaliyyət göstərib. İndi biz buna qarşı tədbirlər görməyə başlamışıq. İran bu cür fəaliyyətlərindən əl çəkməlidir. Mən sentyabr ayında İranın beyin mərkəzinin rəsmilərini qəbul etdim və yenə də onları qəbul etməyə müzakirələrə hazıram. Biz bu cür təmasları, müzakirələri davam etdirməli, problemlərlə bağlı müzakirə aparmalıyıq. Azərbaycan cəmiyyətində Rusiya sülh məramlarına qarşı heç də bir mənalı münasibət yoxdur. Hətta daha aydın deyərdim ki, münasibət mənfidir. 4 ildən sonra bu missiya bitəcək. Qarabağı Rusiya sülh məramları tərk edəcəyimi necə düşünürsünüz? Azərbaycan cəmiyyətində Rusiya sülh məramlarına qarşı müəyyən mənfi yanaşmanın, onlara qarşı münasibətin bir məna olmamasının tarixi kökləri var. Çünki regiona erməniləri gətirən məhz Rusiyadır. Amma reallıq da var ki, biz Azərbaycanın müasir tarixinə baxsaq 90-cı illərə, 15 ilə deyə bilərik ki, kim diplomatiya sahəsində təmkin nümayiş etdiribsə, soyuqqanlı yanaşıbsa, düzgün siyasət yürütə bilib. Açıq danışaq, 92-ci ildə Rusiya tərəfi Azərbaycanın ölkə ərazisində bir hərbi bazasını saxlamasını xahiş etmişdi. Lakin həmin dövrdə Azərbaycan rəhbərliyi edən hökumət təklifdən imtina etdi. Nədənsə Ermənistan hesab edir ki, onun əvəzinə KTMT ölkələri döyüşməlidir. Konkret az xəbər verir ki, bunu tanımış Rusiyalı iqtisadçı Aleksandr Razovayev deyib. Rusiyalı ekspertin fikrincə Ermənistanın mövqeyi ucuz şantajdır və Moskva buna aldanmayacaq. Ermənistanın özü döyüşə bilmir, heç döyüşmək də istəmir də. Əgər hər hansı bir xalq öz vətəni uğrunda döyüşmək istəmirsə, bu ya qorxaqlıqdan, ya da acizlikdən xəbər verir. Ermənistan ordusunun əhval-ruhiyyəsi çox aşağıdır. Erməni diasporasına isə görünür ümumiyyətlə tarixi, vətənin taliyyə maraqlı deyil, deyə Aleksandr Razovayev bildirib. Ekspert ermənilərin vətənləri üçün başqalarının niyə vuruşmalı olduğunu da sual edib. Əslində, dünyadakı erməni diaspora Ermənistan əhalisini üstələyir və əhəmiyyətli maliyyə resurslarına malikdir. Ermənistan isə nədənsə hesab edir ki, KTMT ölkələri bunun üçün mübarizə aparmalıdır. O cümlədən, Türk ölkələri Qazaxıstan və Qırğızıstan, Rusiyanın özündə Tatarıstan, Başqırdıstan, Yakutiya kimi Türk ölkəsi var. Yeltsin və Qaraçovun vaxtı həmişəlik keçdi. Rusiya bir daha başqalarının maraqları üçün mübarizə aparmayacaq. Daha sonra Razovayev Ermənistanın ucuz şantajla məşğul olduğunu bildirib. Ermənistanın mövqeyi ucuz şantajdır, Moskva bunu qəbul etməyəcək, lakin bu sözsüz ki, Kremli qıcıqlandırır. Məsələn, Belarus Moskvadan iqtisadi üstünlüklər istəyir, lakin o öz problemlərini özü həll edir. Nə NATO, nə Fransa Ermənistan üçün döyüşməyəcək. Belə axmaq yoxdur. Bunun heç kimə xeyri yoxdur, ancaq birləşib güclənən şərqlə münasibətləri korlamaq üçündür. İstanbulda keçirilən 8-ci zirvə toplantısı çərçivəsində Türk dilli dövlətlərin əməkdaşlıq şurasının adı dəyişdirilərək Türk dövlətləri təşkilatı adlandırılıb. Hazırda Türk dövlətləri təşkilatına Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Türkiyə və Özbəkistan daxildir. Macaristan onun fəaliyyətində müşahidəçi qismində iştirak edir. Sammit zamanı Türkmenistan təşkilata müşahidəçi ölkə kimi qəbul edilib. Rusiyanın Türk dövlətləri təşkilatına daxil olması düzgün olardı. Azərbaycan və Türkiyə isə Avrasiya İqtisadi Birliyindədir. Əminəm ki, geç tez belə olacaq. Ermənistan müharibənin ulduzu və onun problemləri elə ancaq öz problemi olaraq qalacaq, deyə Razovayev vurğulayıb. Erməni mediası ordumuzun Gyoruskafan yolu yaxınlığında mövqelərinin fotosunu yayıb. Axaraz xəbər verir ki, erməni mediasının iddiasına görə döyüş Qaragöl yaxınlığında Qızılcıq kəndi və Qızıltəpə dağı istiqamətində gedib. Həmin ərazilərdən irəlləməyə çalışan erməni təxribatçı bölmələrinin fəaliyyətinə qarşı sərt tədbirlər görən ordumuz
bütün ərazini nəzarətdə saxlamağa imkan verən dağdakı mövqedə möhkəmlənib. Ordumuzun möhkəmləndiyi dağın fotosunu təqdim edirik. Qeyd edək ki, Qaragöl ərazisini hələ Sovet vaxtından ermənilər göz dikmişdi və əvvəlcə suyundan istifadəyə icazə alıb. Daha sonra göldə balıq saxlamağa şərait yaradılmasını istəyib. Ən sonda isə bütün gölü mənimsəməyə çalışmışdılar. Hələ o zaman azərbaycanlıların qəti etirazından sonra ərazi qoruq elan edilmişdi. Hətta Ermənistan baş nazirinin özü Qaragölün ən azı 30%-nin Azərbaycana məxsus olduğunu təsdiqlədiyini nəzərə alsaq, erməni mediasının bu məlumatı düşmənin təxribat törətdiyini, mövqe və üstünlüyü ələ keçirməyə çalışdığını və ordumuzdan ağır zərbələr aldığını təsdiqləyir.